Hər kəsə uzun aradan sonra salamlar. Ömrümüzdə artıq iş dəfə şükür Allaha ki, bir dəfə millinin oyuna getmə şansı oldu. Kanalımızın ilk Azərbaycan millisinin oyununun vlog videosunu çəkəcəyik. Hal-hazırda Tofiq Bəhrəmov stadionundayıq. Birazdan stadiona daxil olacaq. Amma bildiyim qədərilə çox az adam iştirak edəcək. Mən Instagram səhifəsinə baxanda 5000 nəfərə bilet satılmışdı ki, biri də bizik. Biz keçirik stadiona. Əlinizdən gəldiyi qədər paylaşın, dəstək olun. Dəstək olan hər kəsə sonsuz təşəkkürlər. Keçirik stadiona. Mən normalda gözlərim bu stadionu gölüb, dolu görməyə alışıb. Bilmirəm artıq milli nə qədər zəif oynamağındandır. Yoxsa Avstraliya komandası məncə çox güclü komandadır. Heyətindəki o məşhur oyuncuları çox tanıyıram. Keçmiş gənc ulduzlardan tutun. Hal-hazırda aktiv olaraq çox möhtəşəm oynayan ulduzlara kimi. Arnautovic, Şilagir, Gregoriş və s. kimi Alaba, Mark Arnautovic, yəqin ki dedim. İnanılmaz dərəcədə çox güclü futbolçular var, amma təəssüf ki, Azarkeş stadionu çox-çox azdır. Bu mənə çox qəribə gəlir. Siz də fikirlərinizi yorumlarda bildirə bilərsiniz. Avstriya Azarkeşləri Azərbaycan Azarkeşlərindən çoxdur. Bu əlbəttə ki, bizi təəssüfləndirir. Birazdan əlbəttə ki, iki komandada himn oxunacaq. İncil var, bunu göstərək. Baxanlar da məncə deyə bilər, həddindən artıq az Azarkeş var. Belə çıxır ki, Qarabağı Azərbaycandan daha çox önəmsəyirlər. Belə bir nəticə mən çıxarda bilərəm, maksimum. Azərbaycanın uğurlar arzulayırıq. Ən azından bir bərabərlik. Yəni, bu komandaya məncə çox şey qazandıra bilər. Avstraliya amma güclü kollektivdir. Qapçıları, yəni köhnənin ən belə yaxşı qapçıları da var, təcrübəliləri. Gənc potensiallı keçmişin yenə qapçılarından biri də Şlager də bu qapıdadır. Amma bir də yarım müdafiəsi Şlager, Gregoriş, hücum xətti Arnautovic, Patrik Gürül. İlk 11-i tam bilmirəm. Müdafiədə də Alaba deyəsən komandadadır. İlk 11-də də deyildi bilmirəm. Məhsi də Ralf Ragnikdir United-dan və Leipzig deyilədi. Həddindən artıq işlərdən bəlkə də futbol həvəskarları tanıya bilər. Bizim komanda hazırdır. Yəni, daha çox Azarkeş olsaydı, məncə Azərbaycan burada qalibiyyət belə ala bilərdi. Keçək növbəti hissəyə. Avstriya millisi korner yerinə yetirir hal-hazırda. İlk təhlükəli hücum ola bilər. Vuruş. Və qapçı Şərdin soyuqqanlıqla topu tutur. Heç nədə yoxdur, deyir hakim. Azarkeş yoxdur, çox sıxılıram burada, yəni dustaq kimi hiss edirəm özümü, sözün açığı deyim. Hələ ki, bizimkilər normal bir oyun oynamağı bacarır hələ ki. Yəni, çolaqlar deyə zarafat eləyən bir ölkə əhalisindən danışırıq futbolumuzda. Yəni, o dərəcədə bəlbaxt vəziyyətdəyik. Estoniya qalibiyyəti yenə heç olmasa, nəsə heç o qədər də zəif olmadığımızı göstərdi sözün açığı. Amma hələ ki, yəni Estoniya oyununa baxanda hələ ki çox yaxşı dirəyim. Deyəsən, De Biazzi İtalyada zaten öyrəndi ki, müdafiə sistemini burada eləməyə çalışır. Görə oyunun axırına kimi dözə biləcəyik ya yox. Fikirləşin də bu boyutda az-azdan keçin içində Azərbaycan tarix yazır. Amda mal-mal oturub evdən baxır, çox qəribə olar. Əgər alınsa, Şahın sevin bura qoyaram montajda. Çox möhtəşəm, yəni təkbətək idi qapıcı da Arnautovic. Şartın çox gözəl çıxartdı həqiqətən. Yoldaşlarına da özü çıxartmayıb, out falan var deyəsən. Yəni çox riskli bir pozisyon idi. Şartın çox yaxşı mövqe tutdu. Bizimkiləri görürsünüz, bir də Avstriyanı görürsünüz. Freiburg Qarabağ oyunu yadına düşdü. İzləmək istəsəz onu da izləyə bilərsiniz bu arada. Reklamını da eləmiş oldum. İndiki epizodu qaçırdıq təəssüf ki, kamera səhvindən.
başladılar amaya götürün. 40-cı dəqiqə tərəfdir hal-hazırda oyunda təxmin olaraq. Azərbaycan çox yaxşı dirənməyə bacarır həqiqətən. Ralf Ragnikin deyəsən dediyi olacaq. Müsahibəsində bildirmişdi ki, Azərbaycan komandasını tam yaxşı tanımırıq. Heç oyun keçirməmişik. Bizə qarşı uda da bilərlər, bərabərliyi uza da bilərlər. Klassik professional məşqçi kimi bir açıqlama verib. Mənim oyundan gözlədiyim bütün stadion dolması idi. Əslində, İnstagramda açıqlanan 5000 ədəd bilet satılıb ibarəsi məni qorxutdu. Qorxularımda da heç yanılmadım. Azərkeşlər şartını dəstəkləyirlər əlbəttə ki, çox yaxşı oyun göstərir. İkinci hissəyə keçməyimizə də az qalıb, izləməyə davam edin. Son anda deyə bilərik. Offside-dır deyəsən. Çox böyük ehtimal. Hazırda birinci sən axırlarında 2 dəqiqə əlavə edildi. Adamın az olmağı həqiqətən hesaba qəribə gəlir. Özümü bir anlıq Baxsi Arena-da hiss elədim. Neftçi Arena-da. Üzürü sayın, keçmiş adım dedik. Çox az adam var. Əslində, nə bilim, Estoniyada belə azərkeş olsa hər deyər. Amma Avstraliya kimi güclü komandaya qarşı mən gözləyirdim bütün stadion dolu olsun. Təmin tələsik tez bilet aldım. Dedim, bilet tez qutarar falan. Amma yox. Avstraliya azərkeşləri daha çox görsənir bizimkilərə nəzərən. Yəni, milli holiqansı olmasa bəlkə də yəni yəni, azərkeş cəhətdən zəif görsənəcəkdik. Hazırda azərkeşlərin səhəsində Azərbaycan olur. Çox təbii gəlir. Görən indi burada Azərbaycan deyək şıqırsam, görən nə olar axı? Penaltı yerinə yetirilir. Ayda, penaltıdır. Mən hələ indi görürəm penaltıdır. Deyəsən, Marcel Sabitzer topun qarşısında. Hamının telefon əllərində. İsmimlə dediyimi deyilə başa düşmürlər. Burada var yox söhüş. Heç kim koz qoymaz. Hakim təlimatını verir hal-hazırda. Və penaltı zərbəsi yerinə yetirilir. Qollar qol olmasın. Dans mon esprit tout divin, je me perds dans tes yeux. Mən də oyunun başında danışıram ki, axıra kimi müdafiə, bərabərlik, qalibiyyət çatır. Azərkeşlər yəqin dəstəyi görür. Qəşəng şahırıqdır. Dostlar, çox payet eləməyin, gəlsən, mən başqa bir xarici ölkədən olduğumu tutdular. Yazıq şahırıqdır, əsəbdən patlayacaq orada. Azərkeşlər elə qışqır elə bildim bu ay bilə. Ay bilə. Bu nə lala? Müdafiə yoxdur ki. Ay da! Elə məndə oldu. Elə bu oldu. Hə, sarı kart çıxır. Bu nə daha ki? Uy! Ay, ay! Midya namısı yığışıb ki, bizimkilərə görən açan qol atacaq. O qolu çəkməyə oturublar orada. Bizimkilərə bax, bizimkilərə bax sən canım. Kardeşler kayıtlar desen öyle. Ha pive içen kim, sigaret çeken kim. Her keyfinde de o udurlardı. Yavaş yavaş dikkat çekmeye başlıyorlar. Ay bile. Öz yıkıldı, öz yıkıldı. Köşe müdafiye. Yavaş yavaş dikkat çekilir diyorsan. Emin Mahmudov topun başındadır. Diyərim prosu görürəm şimdi. Uzaq buradan da hiç görmək olur. Kameradan biraz zoomlamaq olur. Gol olsa buradan şişirə bilərəm. Risk alıb şişirəcəm. Orta müdafiəçi.
Alt. Bunların dili deyəsən biraz Alman dilini oxşuyur. Onu deyə bilərəm, amma İngilizcələrə çox zəifdir. Sabitzer topun başında vuruş. Köşe Şahruddin. Şahruddin pası. Şahruddin nə edirsənsən? Emin Mahmudov çox pis pas verdi. Yavaş-yavaş yerlə cuma Sabitzer'də top. Kapitan, iki kapitan qarşı qarşıya. Bizimkilərdən yenə səs çıxır, mən maraqlıdır. Bunlar böyle hiç susmuyorlar. Bir saniye dedim suslar o dakika. Oo. Uy bile. Offside, offside. Hakim Fitin seslendirdi. Sabitzer. Orta. Kapçı Şahruddin. Şahruddin inanın bu anda bizim qapçımız olsa 15 dəqiqə gol atmışlar bizə. Çox bərbad oyun oynayırıq ikinci yarıda. İlk yarıda daha super idik. Həqiqətən. Qəşəy. Emin, Emin Mahmudov. Bunlar da bizimki kimi oyda deyirlər. Qəribə də. Baxız. Oyun uzadır. Uy, bləy. Bizim ağzı milli holiqanı görürsün sən canım. Hücum olanda ayağa qalxırlar. Bunlar hər dəqiqə ayaqdadır, hər dəqiqə dəstək verirlər. İmarət çap burada olsa beşə daha yaxşı şeylər məncə ola bilər. Doxsancı dəqiqədə artıq. Oha! Oha! Ay, bilək! Bilək burada! Şahruddin ara qızışdırdı bu arada sizə deyim. Qırmızı kart falan olmaz olsun biz 1-0 uduruq. Bir dənə də qırmızı kart. Baba bizim aha baba polisə şey yaxınlaşdı. Yo heç səs kart falan çıxmadı. Tamam. Son bir hücum bəlkə nəm bəlkə gol atdı. Nəm bəlkə də bir dənə siz bir qoru. Oyun 1-0 hesablı Avstriyanın komandası qələbəsi ilə yekunlaşdı. Millisinin qələbəsindən başa çatdı. Təəssüf ki, dedim içərdə və Almaniyada görüşək dedilər. Ya, oradan da artıq bir neçə bağlanma. Avro 2024-də Almaniyada çıxış eləyəcəklər. Növbəti vlog videolarında görüşəndə bundan sonra nəsə səsdən qoyaram. Sizə artıraram. Yəni, bizim üçün çox pis oyun aldı. Adamlar bəxtə bəxt tutdular elə bu. Nəysə, sağ olun növbəti videolarda görüşəndə hələlik.